quru əməliyyatları keçirməkdə bir qədər çətinlik çəkirdi və yaxud da ki, çox düşüncə içərisində idi. Ümumiyyətlə, İsrail ordusunun mənsublarının bir neçəsinin açıqlamaları olmuşdu ki, onlar özləri də yəni, risk eləmirlər quru əməliyyatlarına. Həmas maraqlı görsənir quru əməliyyatlarında. Niyə? Çünki əgər İsrail ordusu quru əməliyyatlarına start verərsə, və burada çox maraqlı bir məsələ var ki, ümumiyyətlə, iddialar var ki, hətta İsrail tərəfi belə bilmir ki, qarşılarında nə qədər Həmasın qüvvəsi var. 50 minli, 100 minli, yəni tam olaraq rəqəmləri bilmirlər. Bundan əlavə biz nəyi müşahidə eləmişik? Məsələn, İsrail tərəfi artıq Qəzzanı durmadan havadan zərbələr indirir, raket zərbələri indirir və orada təbii ki, bu prosesi ümumiyyətlə qoşulmaq istəməyən dinc insanların da biz artıq hətta xəstəxana vurulandan sonra silahlandığını biz görmüşük. Yəni, Həmas bilir ki, əgər İsrail quru əməliyyatlarına start versə və irəliyib şəhər döyüşlərinə girsə, qüvvələr nisbəti çox dəyişəcək. Yəni, əgər qüvvələr nisbəti indi bəlkə də bir-birinə uyğun ola bilər və yaxud da ki, İsrail ordusunun qüvvələr nisbəti daha çox ola bilər, amma şəhər döyüşlərində ümumiyyətlə qüvvələr nisbəti çox olacaq. Mən hətta iddia edə bilərəm ki, qüvvələr nisbəti 1-20-yə, 1-30-a qədər də qalxa bilər. Hər balkondan bir molotov kokteyli, hər bir güllə atılması bəs eləyir yəni, əslində. Yəni, bu çox çətin olur. Biz bunu Rusiya-Ukrayna müharibəsində də gördük. Ən azından Kiyev yaxınlığında ruslar artıq özləri etiraf eləməyə başlamışdılar ki, qüvvələr nisbəti az qalsın 1-40-a gəlib çıxırdı. Yəni, bu çox önəmli məsələdir. Ona görə də quru əməliyyatlarına İsrailin start verməsi, ümumiyyətlə quru əməliyyatlarına keçməsinə bir qədər ləngidirdilər və bu yöndə bir qədər ləng davranırdılar. Amma dünən artıq gecə saatlarında ümumiyyətlə toqquşma başlayandan ən güclü zərbələr təxminən 100 qırıcı qəza zolağını bombalayıb və təbii ki, raket zərbələri də indirilib və quru qoşunları nisbətən bir istiqamətdən, səhv eləmirəmsə, Erez istiqamətindən, o keçid istiqamətindən təxminən bir 1,5 kilometr təxminən irəliyib. Amma bu o demək deyil ki, hələ şəhərə girməyiblər. Sadəcə olaraq tanklar və zirəhli maşınlar bir qədər irəliyiblər. Amma hələ ki, şəhər döyüşləri başlamayıb, sadəcə olaraq tanklar və digər vasitələrlə zərbələr endirməkdə davam edirlər. Mən hesab edirəm ki, indiki məqamda ümumiyyətlə bu hələ davam edəcək. Çünki İsrail tərəfi Həması öz yerində daha çox vurub, daha çox türklərin bir sözü var, yıpradıb, ondan sonra quru əməliyyatları keçirmək istəyir ki, çünki bilirlər ki, quru əməliyyatlarında itkiləri olacaq və özə kifayət qədər olacaq. Ümumiyyətlə, bunu təkcə, yəni, sırf Azərbaycanlı, ümumiyyətlə, dünyanın bir çox ekspertləri deyilir ki, İsrailin quru əməliyyatlarında çox itkisi olacaq.